Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxıb satışa. Bunu görürsünüz. Mənzil 73 kvadratdır. Mənzil Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Yəni bazarın yanı, məktəbin yanı, Heydər parkının yanı. Bunu görürsünüz. Pol parket. Yüksək sövqlə təmir olunmuşdu mənzil. Bura gördüyünüz kimi. Mənzilə daimi günəş işığı düşür. Gördüyünüz kimi. Yenə təkrar edirəm, 73 kvadratdır. 2 otağa düzəlib. 2 otağa yəni PDK olunub. Bu da yataq otağıdır. Gördüyünüz kimi. O PDK olunan otaqdır. Görürsünüz. 73 kvadratdır. Hamam tualet bir yerdədir, amma böyükdür. Görürsünüz. Böyük bir hamam tualetdir. Gördüyünüz kimi. Bura foyedir, girişdir, giriş hissəsidir. Görürsünüz, bura foye də böyükdür. Kupçalıdır. 16 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Mənzil qazlı kupçalıdır. Bu da mətbəxidir. Gördüyünüz kimi. Bu da mətbəxdir. Bu da qonaq otağıdır. Yəni zaldır. Yəni təşəkkür edirəm. Mənzil yüksək sövqlə təmir olunub. Xırdalan şəhərində tam mərkəzdə yerləşir. Qazlı kupçalı binadır. 16 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. 67 min manata satışa çıxıbdır. Və görürsünüz mən. Böyük bir foyesi də var. Çox gözəl zövqlə təmir olunub. Yenə təkrarlayıram, göstərirəm. Bu yataq otağıdır. Gördüyünüz kimi. Bir otaqdan iki otağa PDK olunub. Görürsünüz bu qonaq otağıdır. Qiyməti 67 min manatdır. Xırdalan şəhərində tam mərkəzdə Astronovkanın yanı. Bura belə deyək də, bura Fresco Market deyilən bir bina var. Yəni belə tanınır hər yerdə. Fresco Market olan binadadır. Və gördüyünüz kimi. Qiyməti 67 min manatdır.